hər şeyin səbəbkarı da bu yağ və zülallardır. Daha doğrusu onları iştahla yeyib çoxalan bakteriyalar. Məhz kəskin tər qoxusunu yaradan bu bakteriyalardır. Gigiyenik qaydalara əməl etməklə bu bakteriyaları azaltmaq olar. Amma istənilən halda bəzlərdən çıxan yağ və zülal onların çoxalmasına səbəb olur. Elə antiperspirantlarla dezodorantın da fərqi bundadır. Dezodorant dərdə bakteriyaların inkişafına mane olan maddə ilə silahlanır. Antiperspirant isə alüminium və sink birləşməsi ilə tər vəzlərini bağlayır və nəticədə bakteriyalar qidasız qalırlar. Belə ehtimallar var ki, antiperspirant və dezodorantlar tər vəzlərini bloklayır, istilik mübadiləsi baş vermir. Tər əleyhinə vasitələrin tərkibində olan alüminium boyayıcılar, parabenlər qan dövranına dəri vasitəsilə sorularaq orqanizmi əlavə toksinlərlə yükləyir. Fikri də çox qarşılaşdığımız gerçək kimi təqdim olunur. Hətta bununla bağlı həyəcan təbili vuranlar da var. Düzgün seçilməmiş və ya ucuz, keyfiyyətsiz antiperspirantlar daha ziyanlı ola bilər. Həmçinin antiperspirantların qədərindən artıq gigiyenik qaydalara əməl etmədən istifadəsi sağlamlıq üçün təhlükədir. Elə bizim qəhrəman Kamil də bunları bilsin ki, antiperspirant allergik reaksiya səbəb ola bilər. Bu halda qoltuqaltı hissələrdə qaşınma olur, dəri qızarır. Belə olduqda onu digər vasitə ilə əvəz etməlidir. Əgər Kamil antiperspiranttan çox istifadə etsə, onda hidradenit inkişaf edə bilər. Bu tər vəzlərin axarlarının iltihabıdır. Hidradenitin simptomları qoltuqaltı nahiyəsində kiçik düyünlərin, şişlərin əmələ gəlməsi, ağrı və narahatlıq. Zədələnmiş sahədə əvvəl kiçik düyün və ya düyünlər əmələ gəlir, dəri qaşınır, qızarır, bir neçə gün ərzində düyünlər böyüyür, daha ağrılı olur, irinli proses başlayır. Xəstənin hərarəti qalxır, halsızlıq, zəiflik, baş ağrısı yaranır. Zədələnmiş nahiyədə güclü ağrı hiss olunur. Dəridə yara, cızıq və s. olduqda antiperspiranttan istifadə etməməlidir. Antiperspirant yalnız gündə bir dəfə təmiz və quru dəriyə vurula bilər. İdman zalına, saunaya getdikdə antiperspiranttan istifadə etməməlidir. Gecə yatmamışdan əvvəl antiperspirantı dəridən mütləq yumalıdır. Alimlər ümumiyyətlə antiperspirantlardan yalnız çox zəruri hallarda istifadə etməyi məsləhət bilirlər. Digər hallar üçün isə tərlə mübarizədə təbii üsullar köməyinizə gələ bilər. Soda, zəy və s. Əvvəldə dedik ki, müxtəlif şirkətlərin istehsal olan 7 ədəd dezodorant və 5 ədəd antiperspirantı adları bilinməsin deyə bağladıq, nömrələdik və müayinə üçün Səhiyyə Nazirliyinin Respublika Sanitariya Karantin Mərkəzinə təqdim etdik. Biz nömrələdiyimiz qaydada mərkəzin laboratoriyasında ayrı-ayrı standartlara uyğun müxtəlif göstəricilərə görə məhsullar yoxlanıldı. Nömrələr əsasında hansı məhsulların analiz edildiyini və nəticələrin necə olduğunu qeyd edək. Old Spice Axe antiperspirant, Rexona Men antiperspirant, Lady Spitzik, Чистая линия, Nivea Men, Garnier Men, Rexona, Nivea, Axe, Blade, Emotion deodorant. Laboratoriya analizin və müayinələrin nəticələrindən bəlli oldu ki, pH məhlullarda hidrogen ionlarının konsentrasiyasına görə icazə verilən normanın ən yüksək həddində Old Spice məhsulundadır. Nivea və Emotion da yüksək həddə yaxındır. Qələbi mühitə görə icazə verilən həddi bu məhsullar keçməsə də Old Spice-da bu göstərici yüksəkdir. Axe, Rexona Men, Nivea Men də yuxarı həddə digərlərlə müqayisədə daha yaxındır. Müayinəyə təqdim etdiyimiz məhsulların heç birində ağır metalların olmadığı analizin cavabından bəlli oldu. Bu, əlbəttə ki, sevindirici haldır, çünki əsas təhlükə ağır metallardan yaranır. Bəs haqqında danışdığımız alüminium göstəricisi bu məhsullarda necədir? Nivea, Axe, Blade, Emotion məhsullarında alüminium izlərinə rast gəlindi. Bu faktın özü də müxtəlif şübhələrə əsas verir. Bir çox məhsullar üzərində sıfır alüminium yazdıqları halda bu elementin yol verilməzliyi barədə danışıldığından bu izlər nəyin izləridir? Bunların tərkibi və standartlara uyğunluğu şübhəli olduğundan sağlamlığa böyük təhlükə yarada bilər. Tər əleyhinə vasitələrin böyük ziyanı, tərkibin təhlükəli olması kimi faktların geniş tirajlanması da məqsədlidir. Bu kampaniyanı daha çox təbii tərkib adı ilə məhsul buraxan rəqib şirkətlər bazarda haqsız rəqabət yaratmaq üçün istifadə edir. Sonda analiz nəticəsində məlum oldu ki, standartlara ən uyğun göstəricilərlə bu məhsullar seçildi. Rexona, Lazy Spitzik, Чистая линия, Garnier Men.